Bəli, o toxunuşu edir. Hüseyin Əliyev. Ona uzun ömür, can sağlığı arzuluyoruq. 40 Ahmet Ayzaya, 9 Matek Brikviya, 78 Yegor Hvalkol, 7 Georgi Kantarya ve 21 Martins Junior. Sağ tərəfdə Todorovski. Ötürmə cərbə meydançasına Abub Qara çatmır top. Kamran Əliyev saxlayır. Kamran Əliyev sol ayaqla fırlattı topu ancaq xara. Ötürmə dəqiq deyil. Kantarya ilə keçirir topu sürətli. Əkçüsümündü Kəpəz komandasından Kantarya. Sol tərəfdə Salif Sisi. Marti sözünü göstərməyə çalışır Sisi. Və top direğin yanından keçir. Çox təhlükəli zərbə. Bax, bu da əmin epizod. Çox təhlükəli və fikir verin top. Top Kəpəz futbolçularına qaldığı üçün hakim oyunu davam etdirir. Fərid Nəbiyev sağ cinahda Abdullah Rızayev hücuma dəstək olur. Fərid Nəbiyev. Nəbiyev cərbə meydançasını ötürmə. Todorovski və əllə toxunuş var. Bu da bir qədər əvvəlki epizod. Təbii ki, offside yox idi. Burada top rəqib futbolçudan gəlmişdi ancaq. Süleyman Ələki topladı. Süleyman Əhmədov, Abubakar yenidən Süleyman sağ tərəfdə iki futbolçu komanda yoldaşlarından. Kamran Əliyev qapı qarşısı ötürmə. Abubakar və offside. Bu da təkrar. Orxan Sadıqlı. Qapısında diqqətli görünür. Kamran Əliyev topu oraya daxil edəcək. Ötürmə olacaq. Güman ki, cərmə meydançasına. İşarə verilir. Kamran Əliyev. Ötürmə uzaq küncə. Elvin Bədalov toxundu topa və əllə oyuna etirazın olduğu epizod bax budur. Amma burada görünür ki, top başla və ya bədənə dəyərək. Mərkəzdən hücum davam edə bilərdi ancaq ötürmə dəqiq deyil. Elvin Bədalov səhv edir. Ahmet Ayzaya zərbə indirə bilər. Ayzaya qüvvətli zərbə və top direğin yanından keçir Ahmet Ayzaya. Bax, burada top qapıdan az fərqli aralı keçir Ahmet Ayzaya. Abubakar bir xeyli geriyə çəkilib. Kamran Əliyev sağ cinaha ötürmə. Todorovski dədi top. Qarşısında Yusif Nəbiyev. Todorovski qapı qarşısında ötürmə. Zərbə alınmadı. Vüsal İskəndərli neyi qaçırır? Əliyev ötürmə qapı qarşısına Abubakar. Abubakar öz zərbə mövqeyinə çıxdı, ötürmə etdi. Todorovski qapı qarşısına və top qapıdadır. Vüsal İskəndər hesab açır. Maçın 64-cü dəqiqəsi Todorovskinin bu ötürməsindən sonra Vüsal topa toxundu və hesabı açdı Qəbələ şəhər stadionunda. Vüsal İskəndərli doğru olanı etdi. Vüsal İskəndərli topu qapıdan keçirir. Bəli, bu da VAR-dan gələn təsdiq görüntüsü. Bəli, offside olmadığı. Əgər hesabı qoruyub saxlaya bilsələr və ya qələbə qazansılar. Ötürmə Junior. Geri ötürmə, qüvvətli zərbə və toxunuş olmasaydı çox baxımlı qol izləyə bilərdik. Kantarya. Ötürmə qapı qarşısına zərbə indirilir və ön dirəkdə indirilən zərbə dəqiq olmadı. Georgi Kantarya. Ötürmə cərbə meydançasına. Şuaybu. Şuaybu sol ayağı ilə zərbə indirməyə çalışdı. İndirmədi. Sağ ayağında top. İndi zərbə gəlir ancaq dəqiq olmadı. Fərid Nəbiyevin zərbəsi. Kəpəsin hücumu davam edir. Fərid Nəbiyev, Fərid Nəbiyev. Qüvvətli zərbə Aydın Bayramov. İki gözəl hərəkət. Fərid Nəbiyevdən əla zərbə Aydın Bayramovdan gözəl qurtarış. Təkrarı bir daha izləyirik. Fərid Nəbiyevin zərbəsində belə reaksiya verir Aydın Bayramov. Abubakar. Kamran Əliyev. Və qarşılaşmanı bitirir. Maçın baş hakimi Tural Qurbanov. Sumqayıt
çok həll edici qalibiyyət əldidir. Çok vacib 3 xal qazanır.